Müdafiə Nazirliyinin son günlər ard-arda Ermənistanın mövqelərimizi atəşə tutduqdan sonra verdiyi açıqlamalarda düşmən cavab atəşi ilə susdurulub ifadəsindən istifadə etməməsi cəmiyyətdə suallar yaradır. Suallardan biri budur ki, niyə görə delimitasiya və demarkasiya prosesi davam edən vaxtda ermənilər belə əməllərə əl atırlar? İkinci sual isə, Azərbaycan əskəri həqiqətən mi düşmənin bu əməllərinə susqunluqla qarşılıq verir? Suallarla bağlı ehtiyatda olan zabit, hərbi ekspert Abuzər Əbilov fikirlərini kanalımızla bölüşdü. Hərbi ekspert əməllərin Ermənistanın yeni baş nazirinə müxtəlif siyasi dairələr tərəfindən zərbə vurmaq məqsədilə edildiyini bildirdi. Bəli, mən bunu əvvəlcədən demişdim. Biz çox postlarımda, yəni sosial şəbəkələrdə bu halların yaxın günlərdə istiləşəcəyini hər dəfə xəbərdarlıq etmişdim. Çünki fakt bundadır ki, Ermənistanda seçkilər keçirildi və bu seçkilərdə çoxlu incik insanlar var. Bu seçkilərdə həddən artıq başqa-başqa dövlətlərin maraqlarını irəli gətirən insanlar var. Cürbəcür revanşistlər var. Cürbəcür siyasi partiyalar var ki, hamısı bir-birinə zidd olaraq fəaliyyət göstərməkdədir. Və bu partiyaların, bu siyasətçilərin də hər birinin orduda özünün avtoriteti, özünün sözü, özünün insanları var. Sözsüz ki, burada yəni hərbiçilər atəş açandan sonra sözsüz ki, burada tələfatlar da olacaq, yaralanmalar da olacaq, başqa-başqa məsələlər də olacaq. Və bununla da ölkə daxilində sabitliyi pozmaq, yəni ixtişaşlar yaratmaq, seçilən namizədin yararsız olduğunu ortaya qoymaq. Yəni bu məsələlər gözlənilən idi. Çünki fakt bundadır ki, o Ermənistan ordusunda heç də hər bir hərbi hissə, heç də hər bir general, heç də hər bir komandir Paşinyan hökumətinə tabi deyil. Hərbi ekspert atəşlərə qarşılıq verməmək məsələsi ilə bağlı isə bu cür informasiyaların dolğun olmamasını bildirərək, bunun konkret olaraq hərbi nizamnamələrin pozulması olduğunu diqqətə gətirdi. Bəli, Müdafiə Nazirliyi zaman-zaman bu informasiyaları verir, lakin bu informasiyalar, məlumatlar demək olar ki, kəsirlidir, azdır və insanlarımızı məlumatlar duyuzdurmur. Yəni ki, tam olaraq ərazidə gedən prosesləri özündə əks etdirmir. Lakin bu o demək deyil ki, Azərbaycan ordusuna atılan atəşlərə Azərbaycan ordusu qarşılıq verməyibdir. Bu mümkün deyil. Çünki fakt bundadır ki, birincisi qalib ordunun əskərini gülləyə basıb, onu susdurub və ondan cavab almamaq mümkün deyil. Lakin Müdafiə Nazirliyi borçludur. Borçludur ərazidə olan bütün prosesləri tam olaraq insanlara çatdırsın. Əgər bunu düzgün çatdırmırsa, insanlarda şübhə yaranır və insanlar üst tuturlar Ermənistan saytlarına və Ermənistan saytlarında da sosial şəbəkələrində də çoxlu qruplar işləyir, dezinformasiyalar yayılırlar və bu dezinformasiyaları Azərbaycan oxucusuna yeridə bilirlər. Nəyə görə? Çünki Müdafiə Nazirliyinin verdiyi məlumatlar bəsitdir, tamam deyil. İnsanları dəqiq məlumatlandırmır bu Müdafiə Nazirliyinin verdiyi məlumatlar. Yəni, buna görə də tam olaraq Müdafiə Nazirliyi insanlara düzgün məlumat verməlidir. Mən inanmıram ki, və belə bir komandanlıq və komandir tanımıram ki, əmr versin ki, qarşıdan gələn atəşə qarşılıq verməyin. Bu, ümumiyyətlə, hərbi nizamnamələrin tələblərinin pozulmasıdır, bu birincisi. Çünki nizamnamələrdə göstərilib ki, əgər sənə atəş açılırsa, bu atəşin qarşılığını verməlisən və atəş nöqtəsini susdurmalısan. Bu birinci tərəfdən. İkincisini də özünüz çox gözəl bilirsiniz ki, hal-hazırki dönəmdə Azərbaycan əskərini bir güllə ilə qıcıqlandırsan və onun sonu nə ola bilər?